alsan. Yəni əvvəlki vaxtlara baxanda alıcıların sayında artım var? Var, yaxşıdır. Babatda cəmaatda canlanma var, yaxşıdır. Alınır, gedir belə. Qiymətlər necə? Qiymət indi biraz qalxıb, o da strauit eləyir də, yəni yaxşıdır. Yaxın zamanda qiymət artırmaya azalma gəlir. Elə deyirlər ki, ayın 1-dən güya rastlamaşqa qalxacaq. Yaxın ki, avtomatik qiymət qalxacaq. İkinci əl maşınların qiyməti qalxacaq. Çox sağ olun. Sağ olun. Satıcısınız yoxsa alıcı? Alıcıyam qardaş, maşını satıb başqa maşın almaq istəyirəm. Necə qiymətlər qadə eləyirsiniz? Valla indi girmişəm, yaxşıdır bazar. Əvvəlki bazar durğun bazar idi. Baxıram ki, canlanma var bazarda. Deyilir növbəti aylarda maşınların qiyməti qalxır. Yəni buna görə tələsirsiniz? Elə ona görə tələsirəm ki, asıq yük maşını almaq istəyirəm. BMW-m var, onda qiymət verən yoxdur, al versilərdir çox. Alıcısınız, satıcı? Alıcı. Qiymətlər necə qanı eləyirsiniz? Bir qədər qanı eləmir, biraz bahadır. İkinci əl maşınlar yoxsa təzə maşınlar? İkinci əl. Deyilir qiymətlər gəlir növbəti aydan qalxacaq. Yəni buna görə düşünürsünüz, daha tez maşınınızı dəyişəsiniz və yenisini alasınız. Hələ ona görə elə düşünürəm ki, nə qədər tez alsam, bəlkə də biraz qalıb düşərəm. Çox sağ olun. Siz satsan maşını? 70-1-in maşınıdır, 5500 manata deyirik. Alıcı var, yəni? Var, 3-4 nəfər, 1-2 saat olar gəlmişik, 3-4 nəfər maraqlanırlar. Ümumiyyətlə, sovetin maşınlarına maraq necədir? Baxır maşının vəziyyətinə, maşın belə bir birdə antikvar olaraq tələbat var, yəni maraqlanırlar var. 525 modelin neçənci ildir və neçə satırsınız? 99-cu ildən bar restylingdir, yəni 2000 model deyirlər buna. 2.5 motordur, tam ideal vəziyyətdə demək olar. 12.700-ə. Müraciət eləyən var, müştərilərdə yaxınlaşan var? Bəli, bəli. 12.700-ə deyirəm, belə 11.500 verən olub səhər bazara girəndə razılaşmamışım. Bazarda alıcıların vəziyyəti yəni necədir? Artım varmı? Nə alıcı var, nə satıcı. Satıcı çoxdur, alıcı çoxdur, azdır. Bəs qiymətlər var, belə deyə bilərsiniz? Qiymət, baxır maşına. Gəlin növbəti aylarda qiymət artımı olacaq, söyləyirəm. Mən inanmıram. Çünki gərək satılsın ki, elə deyil, qiymət artsın da. Hamı satır. Alıcı çox azdır, hədsiz azdır. Yəni, ona görə də yəni mən inanmıram. Bazarda alıcıların sayında artım varmı? Alıcı yoxdur. Sabah beri oturuyoruz, heç bir gələn soran yox. Qiymətlər necə? Qiymətlər paha. Bütün maşınlar hepsi kalkmışlar yani. Qiyməti qanı eləyirsin? Yox, heç. Maşınımı satmışam, maşın alabilməm. Hansı, necə maşın istəyir? Təzə maşın yoxsa ikinci əl? Yox, ikinci əl maşın. Konkret hansı markalarda qiymət artımı var? Konkret? Belə Tofaş axtı, həm Tofaş vabca azdır, bazarda yoxdur demək olar. Belə 0.15 təki satdığım qiyməti ala bilməm. Növbəti aydan qiymət artımı olacaq, söyləyirlər. Yəni siz də ona görə tələsirsiniz ki, maşın almağa. Hə, deyiblər, qalxacaq. Şunların qiyməti qanı eləyirsin. Valla, ələn üçün üçün. Əvvəlki aylara baxanda, müştərilərin sayında artım var bazarda. Müştərilərin sayında var, amma qiymət artır. Amma növbəti aylarda daha da artacağı söyləyirlər. Hə, elə deyil, amma qiymətlərini qalxmağa həq qalxır. Qalxır, qiymət qalxır.